Gel. Dur burada. Dostlar, bu videoya sonuna kadar bakın. Bakmasak çok şey itirersiz. Yolu göstereceğim size. Gel buraya. Gel. Tut o binaları, villanın yanına. Tuttum. Şimdi koy kalsınları. Biraz yakınlaştır. Koy kalsın böyle. Bak böyle biraz aşağı böyle. Koy kalsın. Şimdi bak buradan yoldan maşın geçecek. Maşından. Eğer biraz sündür maşın geçse göreceksiniz yolu. Baxın. Saxla elə. Getdi. Bax dostlar, gördünüz? Uzad indi kameranı. Ayırsa. Buradan mənim çək fotoğrafı. Şimdi. Dura. Evin hamısını göstereceğim size dostlar. Tələsmin. Magistral yolu göstərdim sizə. Bura evin birinci yatağı otağıdır. Pəncərə gördüyünüz ki, gördüyünüz kimi divara baxın. Gəl. Burada dur. İki dənə qapının tərifiyim. Dostlar, 200-250 qapılar getdi. 350-400 manatlıq da təmiz arsiya qapılarıdır. Tutacaqlar da ki, 40 manatdır. Gəl. Bu evin dostlar, ikinci yatağı otağıdır. Yolda görürsünüz, buradan 217 nömrəli marşrut gedir. 217 nömrəli marşrut geçir. 100 Koroğlu metrosuna. Yani, burada üçüncü yatak var dostlar. Gördüğünüz gibi heç bir yatak otağının pəncərəsi divara baxmır. 3 tane yatak otağını çəkdik, zal çəkəcəyim. Bura hamam tuvalet. Xunağı çək sonra zal. Bura dostlar geniş. Dostlar, evin ümumilikdə yaşayış sahəsi 130 kvadratdır. Evin özü 3,5 sotluqların içində tikilib. Burada zalı. Oradan bir dənə qırağından bir qırıq fırdan gəl. Yaxşıdır. Gəl. Burada dostlar, gördüyünüz kimi zalıdır. Böyük bir zalıdır. İndi çıxan evin özünü sizə göstərək. Yol tərəfi çəkmək ilə məndən telekamera düz saldı. Gəl. Göstərdi divarı. Görürsünüz ki, həyətə pəncərə baxır, baxmır. Gəlin, burada dur, buranı çək. Ver. Yaxşıdır. Diyan. Dostlar, dediyim kimi, 3,5 sofrin içində 4 otaq sənət qopsa, trasındakı düz qırağı. Trasın qırağında olmasa, bu evi almarsınız. Gəl, yavaş. Görürsünüz, yer saxlanılır, nə boyda. Bütün otaqların altından da keçmək olur dostlar. Bütün otaq oradan da keçmək olur, oradan da keçmək olur. Bax burada evin sağ hissəsi. Rahat keçmək olur. Gəl burada dur. Deyərsiniz ki, evin bu bir səhvini pəncərə düşür. Yox. Görürsünüz? Evin həyətinə pəncərə düşmür. Yayda nə təşkil siz gəzir, neyiniz eləyir? Evin həyətinə heç bir pəncərə düşmür dostlar. Deməli, bir dənə evin üzrə götür. Yaxşı düşsün. Deməli dostlar, evin qiyməti 5000 manatdır. Real alıcı qiyməti 1000 manatdır. Bax, boyaq.